indi mahnı oxuyarsınız. Onu Cavid aranjman edir. Bəli, indi oxuyacağım mahnı. İndi ha sən desəz onda. Elə indi deyirəm, gəl mahnı. Deyin, əlbəttə, deyin. Ata duasıdır. Aha. Deməli, hər şey istəyir Aynur xanım. Qızı köçəndə... Ata xeyir duasın. Bəxtin qoy gülsün, muradın açar. Yarınla ömrüm hoş geçsin kızım. Üzülme kızım, ağlama kızım. Ata yüreğini dağlama kızım. Belə hoş günündə, belə şad günündə eylədim dua xudama kızım. Bahçamda bittin gül kimi kızım. İllər öttü geçti yel kimi kızım. Artık ayrılık vakti gelibdir. Kuş tək uçindi yuvana kızım. Üzülme kızım, ağlama kızım. Ata yüreğini dağlama kızım. Belə xoş günündə, belə şad günündə eylədim dua xudama kızım. Üzülmə kızım, ağlama kızım. Ata yüreğini dağlama kızım. Belə xoş günündə, belə şad günündə eylədim dua xudama kızım. Çırağı nur olsun kızım. Ocağında odun dur olsun kızım. Atanın daima arzusu budur. Çin olsun her arzun dileğin kızım. Üzülme kızım, ağlama kızım. Ata yüreğini dağlama kızım. Belə hoş günündə, belə şad günündə eylədim dua xudama kızım. Güneş tək nurlu benizin kızım. Saadet olsun cihizin kızım. Yaxşı səyahətdir yol aldın kızım. Yarına qovuş əzizim kızım. Üzülmə kızım, ağlama. Ata yüreğini dağlama kızım. Belə xoş günündə, belə şad günündə eylədim dua xudama kızım. Üzülmə kızım, ağlama kızım. Ata yüreğini dağlama kızım. Belə xoş günündə, bu şad günündə dedim dua xudama kızım. Zaman axan çay kimidir, sevgi şirin pay kimidir. Nəsibin xoşbəxtlik olsun göyərçinim. Bugün uçub gedirsən yuvan isti, ruzun bol olsun. Tapşırdım səni bir Allaha kızım. Cavad müəllim, nə gözəl aranjmandır, nə gözəl. Kimin mahnısıdır bu? Bu, deməli... Kim, bəstəkarı kimdir? Qoy deyim. Deyin. Mütləq qeyd eləmək lazımdır bəstəkarı. Mən Qazaxıstana toya getmişdim. Aha. Bir neçə il bundan qabaq. Demək, həmən toyda bir müğənni dəvət eləmişdir. Qazaq müğənnisi. O bu mahnını orada Qazaq dilində ifa elədi. Qızıma, qızıma, qızıma. Qızım, qızım. Mən ona...
toydan sonra yakınlaştım. Dedim ki, kardeş bu mahnını ver bana. Memnuniyet de bana verdi. Getirdim, söz yazdırdım. Sözleri Eri Nasir'indi. Evet. Aranjman Cavit Cavadoğlu'nun. Cavit'in aranjmanı o kadar mühteşem seslenmesi var ki. Eza Hanım Seyircihan da hemşe ona aranjmanı iletirir. Orada o hiss olundu. Yani bilirsiniz necə ses böyle gür çıxır. Sesli, güylü, güzel aranjman. Hem de çok savadlı aranjmancıdır. Çok sağ olun, yüreğiniz var olsun. Var olasınız. Kızlarımız da hoşbəxt olsun.